Salam, değerli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Vasif Talıbov 3 ay bundan öncə Londonda bir mülk alıb. Bu mülkün də qiyməti 6 milyon funt sterlingdir. Sual olunur Vasif Talıbov, Naxçıvanın kralı, sabahın xeyir kral, bu vəsaiti hardan əldə eləmişsən? 6 milyon funt sterling bilirsən nə deməkdir? Hə? Desəm ki, dur get şəhid ailəsinə yardım elə, bir qeyriyyət, bir namus gedib eləməzsən. Desəm get qazi qardaşlarımıza yardım elə eləməzsən. Desələr ki, get şəhid ailəsinə bir karopka ərzaq apar, aparmazsan, ay haramzadələr. Xalqdan oğurladığınız pullar sizin piltə-piltə burnunuzdan gəlsin. O qədər haram yemisiniz ki, artıq gözünüz ayağın altını görmür. Bu qədər Azərbaycan şəhid verən bir zamanda siz Azərbaycanın büdcəsini talan etməklə məşğulsunuz. Ancaq sizin kimləri talan eləyə bilər büdcəni? Bəli, 6 milyon Londonda funt sterlinglə bu adam bina alıb özünə. Biznes qurur, öz biznesini genişləndirir. Beləntinələrə nad vermək olar. Beləntinələri plus 18 söyməyəsən, neynəyəsən? Vasif Talıbov, efirdə ekran qarşısında səni söymürəm. Amma elə bir ikindən ki, hər şeyi söymüşəm. Çünki sən həqiqətən də zatı xarab bir insansan. Sən həqiqətən də çox əqidəsiz bir insansan. Azərbaycan xalqına o pulları yatırmadın. Azərbaycana yatırmırsınız, ay məmurlar, bu pulları. Azərbaycandan kənara yatırırsınız bu pulları. Necə olur? Oğurlayırsınız Azərbaycanda, daşıyırsınız Avropa ölkələrinə. Yəni, özünüz bilirsiniz ki, bu hakimiyyət müvəqqətidir. Yəni, bu hakimiyyət davamı gedə bilməz. Hamınız məsuliyyət daşıyacaqsınız. O sənin begemot oğlun da məsuliyyət daşıyacaq. Çünki o da xalqın büdcəsindən uğurluyur. Və sual olunur, İlham Əliyev bunları görmür. Nəyə görə İlham Əliyev bunları həmişə pakrivat edir? Çünki İlham Əliyev bunlarla bir uğurluyur. Ona görə bunlarla bir kaşadan yiyirlər. Xahiş edirəm bu videonu paylaşın ki, gedib həmən bu uğraş Vasif Talıbova çatsın. Bəyənin videonu, daha çox bəyənin, paylaşın, kanala abunə olun.